Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Mərkəzi Bankın məlumatına görə, fevralın 1-nə əhalinin banklardakı əmanətlərinin milli valyuta ekvivalentində məbləği yanvar ayı ərzində 25 milyon manat artaraq 8 milyard 202,9 milyon manat təşkil edib. Dövlət Statistika Komitəsindən Sfera Aza bildirilib ki, əmanətlərin 50,7% xarici, 49,3% isə milli valyutada qoyulub.